Salam, hər vaxtınız xeyir olsun. Dəyərli YouTube izləyicilərimiz, bu günə çəkib təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərində, tam mərkəzdə, Təzə Bazar Heydər Parkının yanında yerləşir. Kompleks çox gözəl, möhtəşəm kompleksdir. Çəkilişə dəhlizə başlamışıq. Gördüyünüz kimi belə bir dəhlizi var, geniş. Ümumi sahə 100 kvadratdır. Döşəməsi mərmər qranitdir. Həm də istipoldur. Kupçada 88 kvadratdır. İki otağın üç otağa düzəlməsidir. Kompleks olaraq çox möhtəşəm kompleksdir. Xırdalanda belə bir kompleks yoxdur. Həm keyfiyyət cəhətdən, həm infrastruktur cəhətdən. Binanın gördüyünüz kimi burada yataq otağından eyvana çıxışdır. Binanın ehtiyat su anbarına tutmuş, maşın qarajlarına tutmuş. Uşaq oynaması üçün futbol meydançası, attraksiyonlar mövcuddur. Kompleks çox gözəl bir kompleksdir. Həm Təzə Bazara çıxışı var, həm də Heydər Parkına giriş çıxışı var. Dəyərli izləyicilərimiz, Heydər Əliyev prospektində piyada bir məsafədir. Məktəb və iaşə obyektləri yanındadır. 2 və 9 nömrə məktəblər, Misir Park, Qalibiyə küçəsi üstündə yerləşir. Dəyərli izləyicilər, gördüyünüz kimi burada yerləşir sanuzeli, duş kabinası kimi hamısı mövcuddur. Radnoki otağının uçurula düzəlməsidir. Orta mərtəbədir. 15-16 mərtəbə binanın 7-8-ci mərtəbələrində yerləşir mənzilimiz. Bura oldu uşaq otaqsı. Dəyərli izləyicilərimiz, 2 ədəd eyvanı var. Gördüyünüz kimi biri yataq otağından idi. İndi digər eyvanı da göstərəcəm. Bura oldu qonaq otaqsı. Orta təmirdir, dəyərli izləyicilərimiz. Qismən əşyalı satılır. Bura oldu mətbəxi. Gördüyünüz kimi belə bir mətbəxdir. Uşaq otağının pəncərəsi xorçuqa qoyulub. Mətbəxə baxan. Mətbəxdən də gördüyünüz kimi eyvana çıxış var və qonaq otağının da eyvana çıxışı var. Dəyərli izləyicilərimiz, məndən bu günlük bu qədər. Qiymət şərh bölməsində qeyd olunacaq. Kupçası əldədir. İpotekaya da yaralıdır. Sağ olun, dəyərli izləyicilər. Kanala abunə olmağı unutmayın.